Hörmətli tamaşaçılar, gününüz aydın. Hoş gelmişsiniz İqtisadi Forumun növbəti verilişinə. Bugünkü mövzumuz yenə də dünya maliyyə böhranı ilə əlaqədardır və konkret olaraq bu böhranın Azərbaycan kredit bazarına təsirləri barədə olacaq. Ancaq bu maraqlı mövzuya keçməzdən öncə mən istərdim iştirakçıları sizə təqdim edim. Çox maraqlı iştirakçılar bugün burada sizin qarşınızda öz münasibətlərini bildirəcəklər. Məndən solda Jalə xanım Hacıyevə. Jalə xanım bir dəfə bizim forumda iştirak edib, çox maraqlı bir münasibət bildirib orada müzakirə olunan məsələlərə. Jalə xanım, sizi salamlayırıq. Jalə xanım Azərbaycan Mikromaliyyə Assosiasiyasının icraçı direktoridir. Məndən sağda Cavanşir müəllim Abdullayev əyləşib. Cavanşir müəllim Azərbaycan Bank Tədris Mərkəzinin rəhbəridir, direktoridir. Cavanşir müəllim, sizi də salamlayırıq. Rəşad müəllim Rəsullu da bizim verilişdə bir dəfə iştirak edib İqtisadi Forumda. Rəşad müəllim bildiyiniz kimi Azərbaycan-Türkiyə İş Adamları Birliyinin baş katibidir. Xoş gəlmişsiniz, hörmətli qonaqlar. Mən hörmətli tamaşaçılar istərdim ki, verilişimizin əvvəlində sizə bəzi məlumatlar verim. Bugünkü mövzumuz, yenə də təkrar edirəm, dünya maliyyə böhranının Azərbaycan kredit bazarına təsirləri haqqında olacaq. Belə baxanda konkret mövzudur. Bəlkə də uzun müzakirəni gözləmək o qədər də diqqətinizi cəlb etmir. Amma qeyd etməliyəm ki, ümumiyyətlə, bu mövzu ilə əlaqədar bir çox məsələlər var və biz çalışacaq bugünkü müzakirəmizdə həmin məsələləri, həmin sualları nəzərdən keçirək. Çox güman ki, bir veriliş bu məsələlərin hamısını əhatə etmək üçün kifayət etməyəcək və ola bilsin ki, növbəti verilişimizi də biz yenidən bu mövzuya həsr etdik. Mən istərdim, bax, hər şeydən öncə, hörmətli tamaşaçılar, istərdim ki, iştirakçılar qısa da olsa təmsil etdikləri qurumlar haqqında məlumat verərlər. Jalə xanım, sizdən başlayaq, buyurun. Çox sağ olun, təşəkkür edirəm, Sabit müəllim. Azərbaycan Mikromaliyyə Assosiasiyası 2001-ci ildə təsis olunubdur. 2004-cü ilin noyabr ayından rəsmi qeydiyyata alınıbdır. Hal-hazırda assosiasiyanın 26 üzvü var və assosiasiyada deməli həmi bank olmayan kredit təşkilatları deməli üzv kimi fəaliyyət göstərir, eyni zamanda mikromaliyyə xidmətlərini göstərən kommersiya bankları. Assosiasiya artıq, yəni mən deyərdim ki, rəsmi deməli qeydiyyat tarixini nəzərə alsaq, artıq 4 ildən artıqdır ki, fəaliyyət göstərir. Və bizim deməli əsas missiyamız mikromaliyyə təşkilatlarının potensialını gücləndirməkdən ibarətdir və onların maraqlarını qorumaq, onların birgə fəaliyyətini təşviq etmək və eyni zamanda sektorda mövcud olan qabaqçıl təcrübəni yayımlamaqdan ibarətdir. Bizim deməli göstərdiyimiz xidmətlər həmi deməli 3 istiqamətdə deməli aparılır. Onlardan birisi deməli onların davamlı təhsilidir. Bu sahədə biz həmi yerli ekspertləri cəlb edib təlimlər keçiririk və eyni zamanda biz beynəlxalq ekspertlərə dəvət eləyirik. Digər tərəfdən biz deməli konfranslar təşkil edirik və bu konfranslarda prinsip etibarilə əsas məqsəd deməli üzv təşkilatların maliyyə kapitalına çıxışını əldə etmək üçün şərait yaratmaqdan ibarətdir. Digər tərəfdən biz araşdırmalar da aparırıq, yəni mikromaliyyə bazarında mikromaliyyə xidmətlərinin hansı kimi təsirini göstərir, yəni potensial müştərilərinə, yəni borc olanlara və mən elə bugünkü gün elə demək olar ki, bu verilişə həmin bu hesabatın ilk deməli nəşrini də gətirmişəm. Bu deməli bu kimi tədqiqatlar bizim assosiasiya demək olar ki, 2004-cü ildən etibarən həyata keçirir və prinsip etibarilə biz həmişə çalışırıq bir assosiasiya olaraq üzvlərin, yəni ehtiyaclarına əsasən öz strateji planımızı quraq və üzvlərə xidmət göstərək. Çox qısa olaraq, Jalə xanım, sizin assosiasiyanızın üzvləri olan mikromaliyyə qurumları, bax, bugünə Azərbaycan, deyək ki, Azərbaycan məkanında ümumi şəkildə nə qədər kredit veriblər? Bəlkə neçə bizim vətəndaşa
Bax, belə imkan yaradıblar. Hı-hı. Bu barədə çox qısa olaraq xahiş edirəm. Hı-hı. Deməli, bugünə qədər Azərbaycanda 319 minə yaxın müştəri mikromaliyyə kreditləri... 319 min Azərbaycan vətəndaşı, demək, sizin üzvlərinizdən kredit alıb. Bəli, bəli. Və ümumilikdə mikromaliyyə xidmətləri Azərbaycanda 11 ilə yaxındır ki, göstərilir. Və bu, deməli, məlumata nəzər almaqla mən bildirmək istəyərdim ki, ümumilikdə mikromaliyyə, deməli, xidmətləri üçün bazara indi sərmayə qoyulubdur 1 milyard yarım ABŞ dolar məbləğində. Yəni, bu elə bir ki, 11 il ərzində həmi bank olmayan kredit təşkilatları tərəfindən, eyni zamanda deməli, mikromaliyyə xidmətlərini göstərən Komersiya Bankları tərəfindən. Eyni zamanda, əgər biz bugün həmən bu 319 min Azərbaycan vətəndaşları hansı ki kredit aldılar, onların əllərində olan portfellər nəzərə salsaq, bu rəqəm artıq bugünkü gün yarım milyard təşkil edir. Minimum, maksimum o kreditlərin. Deməli, orada deməli, minimum, əgər söhbət mikro kreditlərdən gedirsə, bəli, minimum 100 manatdan başlayır, maksimum 10 minə qədərdir. Neçə rayonu əhatə edir? Hal-hazırda deməli, mikromaliyyə xidmətləri Azərbaycan 56 rayonda fəaliyyət göstərir. Çox sağ olun, Cəlilə xanım. Çox maraqlı məlumatlardır. Buyurun. Cavanşir bəy, sizin də mərkəziniz çox maraqlı fəaliyyətlə məşğuldur. Tamaşaçılarımıza bir qədər məlumat verməyinizi xahiş edirik. Buyurun. Səhət, mən ilk növbədə bu verilişə dəvət etdiyinizə görə minnətdarlığımı bildirirəm. Mən sizə təşəkkür edirəm. Azərbaycan Bank Təsis Mərkəzi Azərbaycan Banklar Assosiasiyasının törəmə müəssisəsidir. 2000-ci ilin fevral ayından fəaliyyət göstərir. Mərkəz ümumiyyətlə regionda özünü maliyyələşdirən az sayda tədris müəssisələrindən biridir. Və keçən 9 il ərzində biz 135 adda təlim məhsulu hazırlamışıq. Artıq 1000-dən artıq təlim kursu keçirmişik. Bizim 12.500-dən artıq dinləyicimiz var. Və bugün fəxrlə deyə bilirik ki, bank işinin tədrisi və biznesin idarə edilməsinin həm tədrisi, həm məsləhət xidmətləri üzrə bazarda, Azərbaycan bazarında ən böyük təşkilat hesab olunuruq. Və banklardan başqa biz 300-dən artıq qeyri-bank təşkilatlarına da xidmət göstəririk, o cümlə dövlət məsələlərinə. Bu tədris yalnız xidmətləridir, yoxsa konsaltinq? Tədris və məsləhət xidmətləri göstəririk və dediyim ki, 1000-dən artıq biz tədris kursu keçmişik. Ondan başqa tək 50 insanal inkişaf üzrə məsləhət xidmətləri layihəsi həyata keçirmişik. Bundan başqa həm işə qəbul olunanların, həm ayrı-ayrı banklarda, şirkətlərdə işləyən insanların bilik səviyyələrinin yoxlanılması üçün 25-dən artıq layihə həyata keçirmişik. Azərbaycanda beynəlxalq tenderləri udmaq sahəsində də birinci yerdəyik. Yəni biz keçən 9 il ərzində 16 beynəlxalq tender udmuşuq məsləhət xidmətləri üzrə. Bu, Dünya Bankının, Beynəlxalq Maliyyə Korporasiyasının, Avropa Yenidən Qurma İnkişaf Bankının, Almaniya İnkişaf Bankının, Almaniya Texniki Yardım Təşkilatının və digər Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin və digər təşkilatlarındır. Bütövlükdə Azərbaycanın 20 bankına, Gürcüstanın 2 bankına, o cümlədən Azərbaycanın 3 dövlət təşkilatına, Azərbaycan Milli Bankı, Azərbaycan Neft Şirkəti və Azərbaycan İnvestisiya Şirkətinə məsləhət xidmətləri göstərmişik. Hal-hazırda 70-dən artıq ekspertimiz var və bu ekspertlər əsas itibarilə xarici ölkələrdə təhsil almış və xarici ölkələrdə praktiki təcrübələrdən keçmiş ekspertlərdir və biz də maliyyə bazarlarını mütəmadi olaraq təhlil edirik. Təbii surətdə böhranın Azərbaycan maliyyə bazarına o cümlədən də bizim əsas biznes partnyorlarımız olan banklara təsirini mütəmadi olaraq da təhlil edirik. Cavanşir müəllim, demək, müxtəlif qurumların, bankların, şirkətlərin işçilərinə siz demək, dərs keçirirsiniz, kurslar keçirirsiniz. Deyək ki, mən adi Azərbaycan vətəndaşı, heç bir qurumu təmsil etmirəm. Gəlib sizdə oxuya bilərəm, sertifikat ala bilərəm. Sonra mənim üçün hansısa banka işə düzəlməyə, hansısa şirkətə menecer vəzifəsinə və digər vəzifələrə qəbul olunmam üçün yəni bir baza yaransın, əsas yaransın. Bizim bayaq dediyim rəqəm 135 adda təlim kursu, bu qısa müddətli kurslardır. Daha çox bugün praktikada işləyənlərin və hal-hazırda işləyənlərin peşəkarlıq bilik səviyyəsinin artırılmasına yönəldir. Bundan başqa
biz beynəlxalq proqramı olan beynəlxalq sertifikasiyalı peşəkar mühasib proqramı həyata keçiririk. 2007-ci ildən artıq bizim 14 dinləyicimizin beynəlxalq diplomu var. Eyni zamanda bir yenilik demək istəyirəm ki, Azərbaycan Bank Tədris Mərkəzi Avropanın 14-cü bank institutu kimi keçən ilin ortalarında bank işin əsasları üzrə, Avropada yeganə olan proqram üzrə akreditasiyadan keçib, biz artıq bir aydan sonra bu proqramı Azərbaycan tətbiq eləməyə başlayacağıq. Başqa sözlə, bu proqramı qurtaran və sertifikasiya əldə edən hər hansı bir bank işçisi Avropanın istənilən ölkəsində iş tapmaqda bir çətinlik görməyəcək. Çünki bu proqram bütün Avropa ölkələri tərəfindən qəbul olunan bir proqramdır. Ondan başqa, bizim uzun müddəti beynəlxalq maliyyə hesabatları standartları üzrə kurslarımız var, sertifikasiyalı kredit mütəxəssisi və qlobal iqtisadi böhranla əlaqədar olaraq hal-hazırda uzun müddəti sertifikasiyalı risklərin idarə edilməsi məhsul üzərində işləyirik və ilin sonuna qədər bu məhsulu da bazara təklif edəcəyik. Çox sağ olun, Cavanşir müəllim. Yeni uğurlar. Çox sağ olun, minnətdar. Məktəbə, mərkəzə. Rəşad müəllim, qısa olaraq sizin birlik haqqında xahiş edirik, məlumat verəsiniz. Çox sağ olun, Sabit müəllim. Azərbaycan Türk İş Adamları Birliyi 2004-cü də yaradılıb. Bu il bizim fəaliyyətə başlamamızın 5 ili tamam olur. Birliyimizin təbii ki, əsas məqsədi Azərbaycan və Türkiyə arasında iqtisadi əlaqələrin inkişafına öz töhfəsini verməkdən ibarətdir. Bununla yanaşı, iki ölkə arasında mədəni və sosial əlaqələrin inkişafına nizamlanmamız çərçivəsində yardım olmağa çalışırıq. Bundan başqa bizim missiyamızda da yazıldığı kimi biz Azərbaycan və Türkiyənin ortaq surətdə üçüncü ölkələrdə tanıdılması, düzgün şəkildə tanıdılması, eyni zamanda onların hər ikisinin ortaq problemləri istiqamətində də müxtəlif layihələr həyata keçiririk. İndi hal-hazırda Azərbaycan Türk İş Adamları Birliyinin 100-ə yaxın üzvü vardır. Bu üzvlər əsasən Azərbaycan iqtisadiyyatının qeyri-neft sektorunda fəaliyyət göstərirlər. Demək olar ki, hamısı qeyri-neft sektorunda fəaliyyət göstərirlər. Bizim üzvlərin Azərbaycan iqtisadiyyatına indiyə qədər yatırdıqları toplam sərmayə həcmi 3 milyard dollardan artıqdır. Yaratdıqları iş yerinin sayı 50 min nəfərdən artıqdır. Və əsasən də söylədiyim kimi bu şirkətlər qeyri-neft sektorunda cəmləniblər. Yəni, istər burada maliyyə institutları var, informasiya texnologiyaları sektorunda olan şirkətlər var, telekommunikasiya şirkətləri var, kənd təsərrüfatı, qida sənayesi sektorunda fəaliyyət göstərən şirkətlər var, turizmlə məşğul olanlar, ictimai yaşam müəssisələri, belə deyək, restoran biznesi ilə məşğul olan şirkətlərimiz var. Yəni, gördüyünüz kimi bütün, demək olar ki, qeyri-neft sektorunun bütün sahələrini əhatə edir. Bizim birlik söylədiyim kimi təkcə Azərbaycan Türkiyə arasının iqtisadi əlaqələrindən inkişaflı yanaşı bizim bir sıra layihələrimiz var ki, biz onları hal-hazırda fəxrlən söylüyürük ki, bu layihələrin təşəbbüsü məhz Azərbaycan Türk İş Adamları Birliyi olub. Bunlardan birincisi Qaradəniz və Xəzər Dənizi İş Adamları Konfederasiyaları Birliyinin yaradılmasıdır. Bunun üzərində biz 2005-ci ildən işə başladıq və 2006-cı ildə Türkiyə Sənayesi İş Adamları Dərnəyinin o vaxt ki, prezidenti Ömər Sabancanın dəstəyinə bu təşkilat yarandı. Hazırda bu təşkilata, bu regional beynəlxalq təşkilatdır. 17 ölkədən 21 təşkilat, yəni iş adamları birlikləri üzvdür. Maraqlıdır ki, artıq Almanya və Avstriya orada müşahidəçi statusunda üzdülər. Misir və İraq maraq göstərirlər, Çin maraq göstərir. Önümüzdəki martın ikisində ümumi yığıncaqda Rusiya və Ukraynanın üzv olması gözlənir. Yəni, maraq kifayət qədər genişdir. Hal-hazırda ATİP həm də UBC-nin, yəni bu təşkilatın qısalı UBC gelir, vitse-prezidentidir və ümumi yığıncaqda birinci vitse-prezidenti seçilməsi gözlənir. Bizim digər bir layihəmiz iki ölkənin ortaq problemi olan erməni məsələsi probleminin Azərbaycan-Türkiyə Tarix Araşdırmaları Fondunun yaradılması olub. Hal-hazırda bu təşkilatın Mühasirə Şurasının sədri Süleyman Dəmirəldi, idariyyətin sədri isə Yusuf Alacaoğludur, Türkiyənin məşhur tarixçisi. Bizim bu il üçün böyük layihələrimiz var. Artıq o layihələrdən birini həyata keçirmişik. Bu da Xocalı soyqırımı ilə əlaqədar, qətliamı ilə əlaqədar qısa metrajlı filmin çəkilməsi olmuşdur 10 dəqiqəlik. Bu bizim telekanallarda, Türkiyə telekanallarında və eyni zamanda Amerikanın bir sıra regional telekanallarında nümayiş etdiriləcəkdir.
Çok sağ olun. Buyurun. Rəşad müəllim, təşəkkür edirəm ətraflı məlumata görə. Biz bir balaca fasilə elan etməliyik. Hörmətli tamaşaçılar, bizdən ayrılmayın. Çox maraqlı söhbət sizi gözləyir. Hörmətli tamaşaçılar, maraqlı söhbətə başlayırıq. Mənim birinci sualım, bayaq biz bu tərəfdən gəldik, istərdim indi Rəşad müəllim sizə birinci sualı verim. Ümumiyyətlə, bu dünya maliyyə böhranının Azərbaycan iqtisadiyyatına təsir kanalları hansılardır? Qısa olaraq, çünki sual çox. Qısa şəkildə bilirəm, yəni vaxtımız azdır. Sadəcə bir məsələni qeyd edeyim ki, mən 2006-cı ildə müəllifi William Bonner və Uyghin Addison'un olduğu Amerika maliyyəsinin qiyamət günü adlı bir əsər oxudum. 2006-cı ildə. 2006. Bu böhran başlayan... O ərəfədən bu kitab özü 2003-cü ildə yazılıb. 2005-ci ildə rus dilinə tərcümə olunub. Bu, mən Moskvada kitab mağazasını əldə etmişdim. Orada hazırda gedən proseslər demək olar ki, 95% olduğu kimi təsvir olunmuşdur. Hətta o zamanlar, yəni bu kitab yazılarsın, 2003-cü ildə yazılarkən Alan Greenspan kimi insanı tənqid eləmək hər adamın işi deyildi. Yəni onun apardığı siyasət o qədər yaxşı nəticələr verirdi. Alan Greenspan, yəni Amerika keçmiş, federal ehtiyac sistemin keçmiş sədri. Və orada açıq-açıq yazılı da proqnoz verildi ki, bu siyasət səhv siyasətdir. Və yekunda Amerika, hansı ki, indiki başlayıb ipoteka bazarında iflasa gətirib çıxardacaq. Və hətta onlarda sonda belə bir ifadə də işlənir ki, əgər bu böhran Amerikada istehlak kreditləri, kredit kartları bazarına da daxil olsa, onda ümumiyyətlə vəziyyət daha pis olacaq. Yəni, yəni bu böhranın gözlənilirdi. Yəni, bunu dar çərçivədə mütəxəssislər gözləyirdilər. Hal-hazırda proses davam etməkdir. Mən bu barədə geniş məlumat verib yormaq istəmirəm. Sadəcə onu qeyd edeyim ki, 2009-cu ildə ilk dəfə olaraq, 1982-ci ildən bu yana ilk dəfə olaraq dünya qlobal ticarətinin azalması gözlənir. Bu 1982-ci ildən bu yana ilk dəfə olaraq baş verir. İnkişaf etmiş ölkələr üzrə ümumi daxili məhsul həcmi azalma, mənfi olacaq. 2007-ci ildə inkişaf etməkdə olan ölkələr üzrə əgər ümumi daxili məhsulun artımı 7,9% idisə, 2009-da bunun 4,5% səviyyəsində proqnozlaşdırırlar. Və eyni zamanda çox böyük azalma gözlənir birbaşa xarici investisiyalar axınında. Yəni, 1 trilyon dollardan təxminən 530 milyard dollara düşməsi gözlənir. Dünya üzrə ümumi birbaşa xarici investisiyaların həcminin. Azərbaycana gəldikdə, indi hal-hazırda Azərbaycan ictimaiyyətində bu məsələyə iki mövqə yəni, formalaşıb. Birinci mövqə ondan ibarətdir ki, bu böhran Azərbaycan iqtisadiyyatına ciddi təsir edəcək və Azərbaycan vətəndaşının həyatına da ciddi şəkildə təsir edəcək. İkinci mövqəsi bundan ibarətdir ki, bizim belə deyək, krizis birdən önəmli ölçüdə yan keçəcək. Maliyyə bazarlarımızın dünya maliyyə bazarına tam şəkildə inteqrasiya etməməsi və valyut ehtiyatlarımız bizə imkan verəcək ki, kriz bizə elə də təsir etməsin. Fikrimcə, burada həqiqət bu iki fikrin ortasındadır. Yəni, nə bu fikir tam reallığı əks etdirir, nə də iki əks qütblü fikir kimi ona baxmaq olar. Sadəcə fikirlərimi nəyə izah edim? Təsir kanallarını qısa şəkildə biz müəyyənləşdirsək, birinci təsir kanalı ondan ibarət olacaq ki, Azərbaycana birbaşa xarici investisiyalar azalmağa doğru gedəcək. Yəni, bu bütün dünya üzrə baş verən proses olduğuna görə Azərbaycanda da bu birbaşa xarici investisiyaların azalması gedəcək. Bu, yəni əsas kapitalı investisiya qoyuşların azalması, iqtisadi aktivliyin azalmasına gətirib çıxardacaq. Yəni bu bir mənalı surətdədir və Azərbaycan iqtisadiyyatının da potensialı o qədər deyək ki, xaricdən gələn birbaşa xarici investisiyaların itkisini tam şəkildə kompensasiya edə bilsin. İkinci itki ticarətin həcmi ilə bağlıdır. Yəni, düzdür, ötən il bizim ticarətimiz böyük artım göstərib xüsusilə ixracda. Bu aydındır, yəni yüksək neft qiymətləri və neft hasilatının artım nəticəsində belə olub. Amma son ayların götürsəniz, yəni noyabr-dekabr aylarına baxsanız, orada azalma həm neftin qiymətinin aşağı düşməsi, həm neft hasilatının aşağı düşməsi. Bu, yəni azalma görünüb və çox güman ki, bu il Azərbaycanın ticarət həcmində yəni azalma baş verəcək. Bu da Azərbaycana gələn gəlirlərin azalması deməkdir. Yəni, xarici valyutada gələn gəlirlərin azalması deməkdir.
Üçüncü təsir kanalı biz bu məsələdən geniş şəkildə müzakirə edəcəyik. Sadəcə bir kəlmə ilə qeyd edim ki, bu maliyyə sektorunda likvidlik və borclanma problemi, eyni zamanda qiymətli kağızlar üzrə gəlirlilik səviyyəsi. Yəni bu problemlər biz müzakirə edəcəyik geniş şəkildə yəqin ki, ona görə buna çox toxunmuram. Dördüncü kanal kimi burada fəaliyyətini donduran və yaxud məhdudlaşdıran müəssisələr və işçi ixtisarları ilə bağlıdır. İlin əvvəlindən bilirsiniz, yəni bir sıra müəssisələr bəyanat verdilər ki, işçiləri ixtisara və yaxud öz hesablarını məzuniyyətə göndərirlər. Daha sonra bir sırası geri çağırdı. Düzləmə və Əhali Sosial Müdafiəsi Nazirliyi bildirdi ki, 3000-dən artıq müəssisədə apardığı monitorun göstərir ki, iş yerlərinin 0,1%-dən aşağı olub bu itkilər. Amma sözsüz ki, bu iş yerlərinin ən azından ləv olunması da baş verməsə də yeni iş yerlərinin yaradılmasına təsir edəcək. Yəni bu bir mənalıdır. Yəni yeni iş yerlərinin yaradılmasına, çünki iqtisadi aktivlik aşağı düşəcək. Burada bir məsələdə bizim üçün vacib olan xaricdən pul köçürmələri və humanitar yardımlar məsələsi. Yəni baxsanız, təkcə 3-cü rübdə tədiyə balansının cari transfertlər bölməsində 58 milyon dollar təkcə 3-cü rübdə azalma baş verir. Yəni bu daha çox ondan irəli gəlir ki, xaricdən Azərbaycana pul köçürmələr və qrantlar, humanitar yardımlar azalmağa doğru gedir. Və bir də bu makro problem olan, buna da lazım olsa toxunmağı vacib hesab edirəm, bu manatın məzənnəsi və inflyasiya məsələsidir. Yəni bu məsələlər necə tənzimlənəcək? Bu dəqiqə Azərbaycan Milli Bankı, yəni Azərbaycan Mərkəzi Bankı bu dilemmanın qarşısındadır. Qısa şəkildə bu qədər. Çox sağ olun. Çox sağ olun. Əsas, bu çox maraqlı bir məlumat idi. Yəni əsas təsir kanalları dünya maliyyə böhranının Azərbaycan iqtisadiyyatına təsir kanalları haqqında Rəşad müəllim məlumat verdi. Düşünürəm ki, indi dünya maliyyə böhranının kredit bazarına təsirləri haqqında məsələyə toxunmaq yerinə düşərdi. Çox maraqlı məsələdir. Çünki, hörmətli tamaşaçılar, yəqin ki, aranızda borc alan, borc almaq istəyən az deyil və ümumiyyətlə bu sahədə siz bəzi çətinliklərlə rastlaşmaqdasınız. Gəlin bu məsələyə, dinləyək bu məsələyə dair Cavanşir müəllimin münasibəti. Buyurun, Cavanşir müəllim. Mən Rəşad müəllim bayaq verdiyi fikrinə razıyam ki, doğrudan da Azərbaycanda bu günlərim iki müxtəlif bir-birinə əks olan fikirlər formalaşmağa başlayıb. Tam bir hissə ümumiyyətlə bu böhranın Azərbaycana heç bir təsir etməyəcəyini, digər isə Azərbaycan iqtisadiyyatının maliyyə sisteminə çox ciddi təsir edəcəyini, yəni böhrana gətirəcəyi haqqında fikirlər söylüyürlər. Mən də Rəşad müəllim fikrinə razıyam ki, bu həqiqət hardasa ortadadır. Əlbəttə ki, birinci o qrup ki, hansı ki belə bir iddia irəli sürür ki, dünya maliyyə böhranı Azərbaycanın maliyyə sisteminə, o cümlədən kredit bazarına təsir etməyəcək. Bu biraz özümüzü aldatmış olarıq. Çünki biz mənə də gəlir Cavanşir müəllim, üzr istəyirəm. Bax, bu tendensiya zəifləyib. Keçən ilin biz payız aylarını götürsək, o vaxt daha çox, bax, bu mövqənin tərəfdarları daha çox idi, daha çox bu sahə. Amma mənə gəlir daha indi... Real başqa bir şey göstərməyə başlayıb. Əlbəttə ki, bu dünya maliyyə böhranı Azərbaycanın maliyyə bazarına təsir göstərir. Təsirlərdən biri ondan ibarətdir ki, xüsusən də investisiya layihələrinin maliyyələşdirilməsi ciddi bir problemə çevrilməyə başlayıb. Çünki Azərbaycanın bank sektorunda uzun müddətli və ucuz vəsaitlər əsas etibarilə xaricdən cəlb olunmuş vəsaitlər idi. Amma o dünya maliyyə böhranının nəticəsində xaricdən vəsait cəlb olunması tamamilə məhdudlaşıb. İkinci bir tərəfdən ona görə banklar, məhdudlaşıb ki, onlar böhran keçirirlər. Bəli, onlar böhran keçirirlər, belə deyək də, özləri öz haylarındadırlar, loru dilinə desək. Və hətta bir qismi bizim Azərbaycan banklarına verdiyi borçlarını vaxtından əvvəl istəyirlər. Bir qismi kredit xətləri üzrə öhdəliklərini yerini yetirə bilmirlər. Çünki, dediyim kimi, qarşı tərəf, xüsusən inkişaf etmiş ölkələrdən olan kredit xətləri demək olar ki, bu günlərim işləmir. Və məhz ona görə də Azərbaycan bankları məcburdurlar geri qaydan kreditləri, yəni geri ödənilən vəsaitləri toplasınlar və xarici öhdəliklərini yerinə yetirsinlər.
Digər tərəfdən, əlbəttə ki, bu müəyyən qədər kredit bazarına mənfi təsir göstərməyə başlayıb. İlk növbədə uzun müddətli layihələrin kreditləşməsinə mənfi təsir göstərməyə başlayıb. İkinci bir faktor Azərbaycan banklarının ümumiyyətlə gərilliyinə mənfi təsir göstərməyə başlayıbdır bu böhran. Bu ondan birinci, Rəşad müəllim dedi, xarici pul köçürmələri sahəsində ciddi problemlər yaşanır. Xüsusən qonşu ölkələr olan Qazaxıstan, Rusiya, Ukraynadan Azərbaycana pul köçürmələri azalıb, hansı ki, bu da banklar üçün həm müəyyən qədər resurs idi, həm də gəlirlərindən məhrub eləyib bankları. Üçüncü, dünya ümumiyyətlə maliyyə böhranının Azərbaycanın bəzi iqtisadi sektorlarına mənfi artıq təsirini göstərib. Yəni, daşınmaz əmlak bazarıdır, tikinti materialları bazarıdır, avtomobil bazarıdır, mebel bazarı və digər bazarlara təsir göstərməyə başlayıb. Çünki iqtisadiyyatın hər hansı bir sahəsində, yəni iqtisadiyyat tam zəncirvari sektorlar bir-birinə əlaqəlidir və hər hansı bir sahəsində böhran olsa mütləq digər sahələrə təsir göstərəcək. Və bunun nəticəsində də bankların problemli kreditlərin xüsus çəksin artması ehtimalı var və doğrudan bu gün artıq bəzi banklarda kreditlərin geri ödənilməsində müəyyən gecikmələr baş verir. Ona görə də bir tərəfdən resurs qıtlığı, yəni uzun müddətli resursların azlığı, digər tərəfdən də bəzi iqtisadiyyatın ayrı-ayrı sahələrində olan belə tənəzzül təbii surətdə bankların daha ehtiyatlı, daha konservativ kredit siyasəti yeritməyinə gətirib çıxardı. Bu da əhali arasında banklar kredit dayandırıb deyə belə bir mifin formalaşmasına gətirib çıxarıb. Amma bütövlükdə kreditləşmə dayanmayıb. Sadəcə olaraq kreditləşmənin artım tempi azalıbdır. Mən rəqəmlərlə deyə bilərəm ki, keçən oktyabr ayında sentyabr ayına nisbətən 100 milyon, noyabr ayında 250 milyon, dekabr ayında 3 milyon. Əksinə artıq kredit verilib. Artıq kredit. Bəli, kredit portfelinin həcmi artıb. Amma əvvəlki aylarda əlbəttə ki, artım tempi daha yüksək olubdur. Amma sentyabr ayından başlayaraq bu artım tempi azalıb. Amma bütövlükdə, yəni yanvar ayın birinə olan məlumatlara əsasən, kredit portfelinin bütövlükdə həcmi azalmayıb. Jali xanım, növbə sizindir. Mikromaliyyə bazarına təsirlər, bəlkə bu barədə bir məlumat verərdiniz. Buyurun, Azərbaycan mikromaliyyə bazarına. Deməli, bildiyiniz kimi mən bayaqlar da qeyd elədim. Yəni, mikrokredit dedikdə, yəni Azərbaycanda 100 manatdan 10 min manata qədər verilir kreditlər və bu kreditlər əsasən, deməli, kiçik biznes olduqları üçün, yəni makroiqtisadi göstəricilərə o qədər də böyük məruz qalmalar və bu səbəbdən mən deyərdim ki, nəinki Azərbaycanda, ümumiyyətlə, dünyada mikromaliyyə xidmətlərinə, mikromaliyyə təşkilatlarına maliyyə böhranı hələ o qədər də Yəni, mənfi, böyük mənfi təsir göstərməyib. Sözsüz ki, Cavanşir müəllim bayaq qeyd elədiyi kimi, yəni bank sektorda mövcud olduğu kimi, burada da artım templəri azalıb. Əgər biz 2007-ci ilə nəzər salsaq, mikromaliyyə sektorunda təşkilatların, deməli, bu inkişaf üzrə artım tempi, elə təşkilat var ki, 150%-a çatırdı. Və ümumilikdə sektorda 100%-dən yuxarı idi. Amma 2008-ci ilə biz nəzər salsaq, artıq bu rəqəm bir qədər aşağı düşübdür. Və burada da prinsip etibərinə əsas problem ondan ibarətdir ki, maliyyə vəsaitləri mövcuddur. Sadəcə olaraq onların, mən deyərdim ki, uzun müddətli və istənilən məbləğdə tapmaq çox çətindir. Yəni, bugünkü gün Azərbaycanda kredit bazarında böyük tələbat var müştəri tərəfindən. Ancaq maliyyə qurumları hansılar ki yəni onlar hansılar ki adətən yəni mikromaliyyə bazarında çalışırdılarsa onların sayı bugünkü gün biz baxırıq ki artmaqdadır. Amma artmaqda olsa belə burada ancaq məhdud şəkildə olan mikromaliyyə təşkilatlar bəhrələnə bilər. Nəyə görə? Çünki onların bir növ kredit tarixçəsi mövcud olmalıdır. Yəni, onların tutalım ki, 10-15 investorla əgər hər hansı bir kredit tarixçəsi mövcudsa, bu halda onlar yeni investorlarla cəlb etməkdə çətinlik çəkmirlər. Və mən bugünkü gün əgər nəzər salsam 2009-cu il üçün olan proqnozlara prinsip etibarı ilə bu proqnozlar haradasa doğrulur. Yəni, mikromaliyyə təşkilatları planlaşdırdığı vəsaitləri cəlb etməkdə çətinlik çəkmirlər. Ancaq əgər biz onların, demək olar ki, keçən ilki proqnozlarına baxsaq, sözsüz ki, onların 2009-cu il üçün nəzərdə tutulmuş biznes planlarında onlar müəyyən dəyişiklər ediblər. Yəni, mövcud olan
maliyyə bazarında investisiyaların qıtlığını nəzərə alıblar. Digər tərəfdən, mikromaliyyə bazarında, yəni mikro kreditlərdən başqa, yəni digər kredit növləri də mövcuddur və buraya deməli müxtəlif biznes kreditləri də aid etmək olar və eyni zamanda elə təşkilatlar var ki, onlar istehlak kreditləri də təklif eləyirlər. Yəni söhbət təkcə yalnız mikro maliyyə təşkilatları yox, eyni zamanda mikro maliyyə xidmətlərini göstərən banklardan da gedir. Bu sahədə demək olar ki, istehlak kreditlərinin mən deyərdim ki, verilməsi kəskin sürətə azalıbdır. Bir neçə banklar artıq dayandırıbdır istehlak kreditləri. Və prinsip etibarilə, əgər biz dünyada təcrübəsinə nəzər salsaq, yəni bugünkü gün hardasa, belə deyək də, maliyyə böhranı 2007-ci ilin avqust ayından yəni etibarən hiss olmağa başlayıbdır. Və müşahidələr göstərir ki, istehlak kreditləri yəni verildikdə, daha çox bir balaca konservativ olmaq lazımdır və bayaq Cavanşir mənim qeyd elətdiyi kimi, yəni müştəri seçimində çox diqqətli olmaq lazımdır və bir növ kredit siyasətinin deməli şərtlərini bir balaca şərtləşdirməyə, yəni ehtiyac bəli, sərtləşdirməyə ehtiyac var və eyni zamanda faiz girov, artacaq yoxsa girov orada deməli əsasən girov girovları deməli girov tələbini yəni bir növ gücləndirilməlidir. Nəyə görə? Çünki hal-hazırda işsizlik problemi mövcuddur və bu maliyyə böhranı zamanında böyük şirkətlərdə yəni bir çox vətəndaşlar öz işlərini itirmiş ola bilərlər və bu halda istehlak kreditlərinin qaytarılmasında gecikmələr ola bilər və yaxud ümumiyyətlə qaytarma faizi çox aşağı düşə bilər. Mikromaliyyə sektorunda bugünkü gün bu vəziyyət yəni stabil olaraq qalıbdır, yəni ödəmə faizi çox yüksəkdir. Amma buna baxmayaraq bir assosiasiya olaraq, yəni biz beynəlxalq virtual konferanslarda iştirak edirik və biz bir məsəl biz siqnalı biz deməli daimi bizim nəzərimizə çatır ki, o biznes kreditlərin böyük biznes kreditləri hansılar ki, makro iqtisadi göstəricilərə məruz qalırlarsa, mikromaliyyə təşkilatları bir balaca ehtiyatlı olmalıdır onların verilməsində. Digər tərəfdən mən bildirmək istəyərdim ki, mikromaliyyə təşkilatları eyni zamanda mənfəətli olaraq yəni qalmaqdadılar və onlar eyni zamanda kredit portfelinin yəni keyfiyyətini də bugünkü gün yaxşı saxlaya bilirlər. Amma buna baxmayaraq, deməli, yüksək artım templəri ilə inkişaf edən mikromaliyyə təşkilatlarında gecikmələr bir balaca, azca da, azacıq da olsa artmaqdadır. Və mən belə düşünürəm ki, burada ən çox, deməli, çətinlik törədən sırf bu maliyyə vəsaitlərin özəl qurumlardan cəlb olunmasına yönəlməlidir. Yəni, mikromaliyyə bazarında bir növ risklərin az olduğu üçün bugünkü gün qeyri-adi investorlar mövcuddur. Hansılar ki, təkcə ABŞ-da yox, eyni zamanda Rumıniyada yəni bugün formalaşırlar və misal üçün, fevral ayının sonuna elə bir şirkətin Azərbaycana gəlməsi gözlənilir və bu şirkət prinsip etibarilə əsas onu Azərbaycana marağı olan səbəbi də ondan ibarətdir ki, Azərbaycanda bugünkü gün maliyyə böhranı bir o qədər yəni böyük təsir göstərməyibdir və bu sektor digər MDB məkanında dövlətlərlə müqayisədə çox əlverişlidir biznes şərait. Çünki əlverişli biznes şəraiti mövcuddur və eyni zamanda burada yəni, mikromaliyyə institutu olaraq onlar üçün əlverişli bir mühit var. Bilirsiniz necədir? Burada mən deyərdim ki, təkcə mikromaliyyə institutu yox, eyni zamanda mikromaliyyə xidmətini göstərən kommersiya bankları üçün də bu gözəl bir fürsət olacaqdır. Çünki onlar investor şirkəti olduğu üçün onları əlbəttə ki, burada biznes maraqları da yəni öndədir və onları bu sektorda artıq beynəlxalq investorlarla demək olar ki, təcrübəsi və əməkdaşlığı mövcud olan təşkilatlarla onlar işləməyə həvəs göstərirlər. Onlar deməli eyni zamanda üstünlük verəcəklər diversifikasiya olunmuş portfellərə. Yəni əgər hər hansı bir mikromaliyyə təşkilatı yaxud da ki, mikromaliyyə xidmətinə göstərən kommersiya bankının portfelində yəni müxtəliflik nəzərə alınıbsa, yəni onların belə deyək də, əgər portfelin 80% mikro kreditdədirsə, yəni bu təşkilatın daha çox böyük şansı var ki, yeni investorların deməli kapitalına çıxışını əldə edə bilsin. Yəni bu dediyiniz ki, belə bir şirkətin Azərbaycana gəlişi gözlənilir.
Bu demektir mi ki, bu xarici mikromaliyyə resurslarının azalmasında bir dönüşüm olacaq, yoxsa resurslar ümumiyyətlə bu son aylarda xarici resurslar azalmaqdadır mı? Azalmaqda olubdur mu, yoxsa? Yəni, mən deməzdim ki, azalıbdır, amma mən deyərdim ki, o tələbat ki, Azərbaycanda mövcuddur, onu ödəməkdə biraz çətinliklər olacaqdır. Yəni, Azərbaycana indiyə kimi, yəni mikromaliyyə sektoruna sərmayə qoyan investorların sayı 20-yə yaxındır. Yəni, bu 20 investor prinsip etibarilə işləməkdə davam edirlər və onlar borc müqavilələrini də bağlayırlar. Yəni, davam edirlər, bəli. Ancaq o ki, qaldı ki, o mövcud... Burada hansısa azalma tempi ya artım tempi var mı? Müşahidə olunur mu? Prinsip etibarilə orada artma yoxdur. Yəni, demək olar ki, eyni səviyyədədir. Eyni səviyyədədir, bəli. Çox sağ olun, Cəlil xanım. Mən istehlak krediti barədə, Cəlil xanım dediyi bir məsələyə toxunmaq istəyərdim ki, yəni, bu günlərim əlbəttə ki, bankların xüsusən kredi təşkilatlarının çox uzun müddətli vəsaitləri çox məhduddur, dediyim, bayaq dediyim səbəbdən. Ona görə mövcud vəsaitləri qısa müddətli vəsaitlərdir. O nöqtə nəzərdən mikro kreditlər və istehlak kreditləri optimal kredit məhsulları hesab olunur. Amma təbii surətdə bugün kredit verən zaman kredit təşkilatları borcalanın işlədiyi məhsənin böhrana davamlılıq əmsalını hesablanmalıdır. Nə dərəcədə davamlıdır? Yəni, birbaşa və ya dolayı formada böhran nə cür davamlıdır. Amma çox təəssüf ki, bəzi kredit təşkilatları hətta dövlət orqanlarında işləyən və yaxud da ki, gündəlik istehlak malları istehsal edən müəssisələrin də belə işçilərinə istehlak kreditləri və ya verməyi məhdudlaşdırırlar. Hansı ki, burada böyük bir təhlükə görünmür. Yəni, o nöqtə nəzərdən hesab edirəm ki, kredit təşkilatları və yaxud Cəlil xanım deyir ki, portfellərini daha yaxşı müxtəlifləşdirməlidirlər. Və digər tərəfdən də borc alanların keyfiyyətinə, yəni, strukturuna... Yəni, likvidlik problemi var mı? Likvidlik bu günlərim, Azərbaycan banklarında bir likvidlik problemi yoxdur. Yoxdur. Mən sadəcə olaraq bir şey deyim ki, bugün Azərbaycan əhalisinin Azərbaycan banklarından 1 milyard 900 milyona yaxın borcu var və günün sabah müraciət edərsələr, onun almanda problem yoxdur. Çünki bu günlərim Azərbaycan banklarının 1 milyard 400 milyon likvid aktivi var. Və Milli Bank adətən borçların 30% həcmində likvid vəsait tələb edir. Yəni, 1 milyard 900 milyonun 30% həcmində likvidlik tələb edir banklardan. Yəni, bir 650-700 milyon pul olmaq tələb edir. Amma onun 2 misli qədər Azərbaycan banklarında bu günlərim pul var. Amma bununla belə ehtiyatlı siyasət aparmalıdırlar. Ehtiyatlı aparmalıdırlar, amma mən dediyim kimi, biz banklarla gündəlik işləyirik, həddindən artıq ehtiyatlıq edirlər. Amma hesab edirəm ki, bu dönüş olacaq, çünki bank gəlirliyini, mənfəətliyini təminləməlidir. Mənfəət fikrimcə, Sabit mən, bu bəli. Daha çox idarə etmə problemidir. Yəni, i̇darə etmə bank sektoru. Bəli, bank sektorunda daha çox idarə etmə problemidir. Risklərin düzgün idarə edilməsi məsələsidir. Yəni, burada sadəcə olaraq... Yəni, biz siz nəzərdir, Sabit mən, insanlar vəziyyəti düzgün qiymətləndirməyəndə ancaq radikal tədbirə yol atırlar. Yəni, əgər onlar riskləri düzgün qiymətləndirə bilsələr, sanaşı mənim söylədiyi kimi, tutaq ki, hansısa bank Azərbaycan Milli Bankında işləyən bir şəxsə kredit vermədiyi imtina edirsə, bu artıq düzgün hal deyil. Çünki Azərbaycan Milli Bankında hər halda problem olmaz əmək haqqının ödənilməsi ilə bağlı. Yəni, bu risklərin qiymətli idarə edilməsi ilə bağlı olan problemdir. Təəssüf ki, bir çox banklarımızda yəni, bu iş düzgün şəkildə qurulmayıb. Yəni, canlaşır, mənim o işin içində olan adam kimi yəqin ki, mənə razılaşar. Sadəcə götürün, açın, yani bəzi bank... Müəyyən səviyyəyə cavab verən mütəxəssislərimiz azdır. Bəli. Budur mu? Bəli, yəni bu da belədir demək olar. Yəni, daha çox radikal tədbirlər, ümumiyyətlə kredit verməyək. Yəni, bu cür. Hər ehtimala qarşı kredit verməyək. Yəni, ümumiyyətlə kredit verməyək. Yəni, bu cür yanaşırlar məsələyə ki, bu da düzgün yanaşma deyil, canlaşır mənim deyil. Amma bu çox getməyəcəkdir. Çünki niyə görə? Keçənlərim Azərbaycan bankları ilin əvvəlində, ümumiyyətlə bu neftin dünya bazarına qiymətinin artması, Azərbaycana küllü miqdarda neft dollarların gəlməsi, hökumətin xərcləri kəskin surətdə artırılması, ümumiyyətlə pul kütləsinin dövrədə artırılması səbəbindən sözün əsrinin mənaqlığında kefə baxdılar. Kifayə qədər böyük məbləğlərdə mənfəət əldə elədilər. Ona görə də oktyabrdan başlayaraq tam bir konservativ siyasət yeritməyə başladılar. Bayaq dediyim kimi, hətta vəsaitlərini 3-4%-lə Milli Bankın notlarını yerləşdirdilər. Amma bu proses uzun getməyəcək. Çünki bu illərində pul qazanmaq lazımdır və xərcləri bağlamaq lazımdır. Digər tərəfdən investorlara, səhmdarlara dividend ödəmək lazımdır. Ona görə də banklar gec-tez, yəni bu
belə deyək ki, mövcud imkanlar daxilində kreditləşmə bərpa etmək məcburiyyəti qarşısında qalacaqlar. Çox sağ olun, çox sağ olun. Cavanşir müəllim, çox sağ olun. Rəşad müəllim, Cadə xanım, çox sağ olun. Mən təəssüflə bildirməliyəm ki, verilişimiz sona çatmaqdadır. Hörmətli tamaşaçılar, yəqin ki, siz bugünkü bizim müzakirəmizdən razısınız. Maraqlı məsələlər burada açılmış. Bəzi bəlkə siz bilmədiyiniz məlumatlar burada təqdim olunub. Amma söhbətimiz bitmir bugünkü verilişlə. Mən verilişimizin əvvəlində də qeyd etdim ki, çox güman ki, sualların çoxluğunu nəzər alaraq biz bugünkü müzakirəni davam edəcəyik. Yeni görüşlərə qədər.